Ya Allah, salam aleykum. Şəmkir maşın satışı səhifənin 313 səhifənin daimi sakinləri hər birinizi salamlayıram. Gününüz uğurlu, bərəkətli olsun. Hər kim nə işdən məşğuldur, Allah o işindən ona xeyirli, ruzu, bərəkət yetirsin inşallah. Bəli, Şəmkir maşın satışı 313 səhifənin belə bir müraciət olundu. Bu maşın satılır. Demək, maşın ümumi görünüşü sizə göstərdim güzgü kimi. Yəni loru dilində telini dara. Maşının kraska qətiyyən ehtiyacı yoxdur. İstər buferində, istər detalında. Təkərlərin dördü təzə, diskləri bahalı. Maşın 2001-ci il 2.6 motordur. Maşın bildiyiniz zavod maşındır. Qətiyyən vuruğu, udarı olmayıb. Kitabçaları gördüyünüz kimi sidena qızdırıcı, klimat kondisioner, 388 min orijinal panoram şüşə. Maşının hər bir şeyi ideal vəziyyətdədir. Motor qətiyyən yağ yemir, salonu çox svejidir, sanki oturulmayıb. Karovka super, Tutronic karovkadır, bilənlər bilir, D+. Motor yağ yemir, karovka gecikdirmir və most səs eləmir. Xadovoy da çox gözəl. Maşının ümumi bagajına baxın. Bildiyiniz zavoddur. Sahibi kojalarını söktürüb ki, yəni rahat baxa bilsinlər maşına. Görürsüz, bütün bagaj hamısı zavod özünündür qətiyyən. Maşının ümumiyyətlə daxilində kraska yoxdur. Maşın çox svejidir. Çox ləzzətli maşındır. Həqiqətən sözün əsl mənasında. Baxın qapıların üstünə kimi hamısı çürüksüz. Altında bir dənə çürük də yoxdur. Sahibi deyə nəsə xərci olsa qarşılayıram. Təkərlər də gördüyünüz kimi, disklər də superdir. Maşın 2001-ci ildir. Texmotor sığorta aprelin 22-si günü olub. Maşın sahibinin birbaşa öz adınadır. İndi motorxananı göstərirəm. Maşın ümumilikdə 15 min manata təklif olunur. Barter maraqlıdır, amma sahibinə deyərsiz. Zəng eləyib ki, nə ilə dəyişmək istəyir. Bu da maşının motorxanası. 2.6 motor. Bilənlər bilir, ən gözəl motordur, qəşəng. Yenə deyirəm, 2001-ci ildir, 2.6 motordur. Maşın 15 minə təklif olunur. Sahibinin əlaqə nömrəsi 050 212 06 57 050 212 06 57. Maşın 15 min manata təklif olunur. Barter var. Maraqlıdır. Sahibinə zəng elib deyə bilərsiniz. Hər kim maşını satmaq istəsə bizim səhifəyə müraciət eləsin, köməkdarlıq eləyək. Həmişə izləmədə qalın. Çox sağ olun, var olun. Allaha əmanət.